Selamun aleyküm YouTube kanalım izleyicileri. Gördüyünüz bu ev balkonu. Görsünüz de kapısına kimi asfalt yoldu. Məktəbə, bağçaya, marketə, aptekə. Ürəyimiz nəyə istəyir yaxındır dostlar. İki mərtəbədir. Plus 6 qarajdır. İki ailə də yaşaya bilər. Birinci mərtəbəsində yaşayış olar. İkinci mərtəbəsində də. İndi göstərəcəm sizə dostlar. Deməli bu qapım var. Baxın dostlar, bura evin qarajıdır gördüyünüz kimi, görürsünüz, bura evin özüdür. Ev 2 sot yarıma paşdı, 3 sota yaxın evdir. 3 sota yaxın evdir, görürsünüz, evin arxasına da keçmək üçün nə boyda məsafə saxlanılıb. Bax, görürsünüz dostlar, bu da evin özüdür. Həyətdə belə, evin arxasına da keçmək üçün yeri var. 2 dənə də balkonu var dostlar. Deməli, qarajı çox hündürdür. Qarajına demək olar bir dənə kamaz rahat şəkildə girə bilər. Həm də uzundur, uzunluğu da böyüdür. Keçək birinci mərtəbəyə. Mən dostlar, bura evin birinci mərtəbəsi. Yer ümumilikdə istifa olduğu bütöv. Bura evin mətbəxidir. Bura pilekandı, birinci mərtbəsindən ikinci mərtbəyə qalxmaq üçün. Burada bir yataq otağı var. Burada hamam tuvalet. Qalxaq ikinci mərtbəyə. İkinci mərtbə. Gəldik bura. Bura ikinci yataq otağıdır. İkinci yataq otağından balkona çıxmaq olur. Görürsünüz. Daha bir də qapını açmayayım. Bura hamam tuvalet. Bura üçüncü yataq otağıdır. Bura dördüncü yataq otağıdır. Evdə dörd yataq otağı, bir zal var. Burada evin zalıdır dostlar. Deməli dostlar, evdə su, işıq, qaz daimidir. Kombi sistem var, internet xətti var. Burada ikinci mərtəbənin mətbəxidir. Böyük bir mətbəx var. İkinci mərtəbənin koridorundan da bu biri balkona çıxmaq olur. Evdə 2 dənə balkon var. Evdə 2 dənə balkon var. Burada 2-ci mərtəbənin koridoru. Belə göstərim sizə. Deməli dostlar, ev 5 otaqdır. 3 sota yaxın torpağı var. Kupçalıdır. Qapısına kimi asfalt yoldur. Məktəbə, bağçaya, marşruta hər yerə yaxındır. Sənədi dediyim kimi kupçadır. 5 otaq, 6 qaraj. Bu evdir, qiyməti də dostlar 120 min manatdır. Endirim olmazaq, qiymət sizi qorxuzmasın. Həm də qorxulası qiymət də deyil. Dostlar, bu qiymətə belə ev yoxdur dostlar. Sağ olun, salamat qalın.